Salam qızlar, bu günləri pizza hazırlayacağam. Lazım bizə 8 qram un, bir çay qaşığı duz, bir ədəd yumurta, 4 yemək qaşığı zeytun yağı, maytan və ya da mayonez. Qızlar, burada ə, 400 millilik süd var. Bura bir qaşıq çay qaşığı şəkər tozu, ə, bir paket qrumaya əlavə eləmişəm. İndi başlayıram xəmiri yoğurmağa. Xəmiri yoğurdum. Baxın, xəfif, yumşaq xəmirdir. İndi qoyul. Gelsin. Sıxılmadan. Hardasa 1 saat gözləyək qızardında sousunu hazırlayıram. Burada bir ədəd pomidor var, hardasa 3 qaşıq tomat pastası, yemək qaşığı. Zeytun yağı əlavə edirəm. Hardasa 4 yemək qaşığı zeytun yağı. Biraz pul biber əlavə edirəm har istiot Baxan, bir çay qaşığı oregano, pizza sosudun, sos üçündür. Yarım çay qaşığı qırmızı şirin toz bibər, süzkə görə toz. Bir balaca da soğan əliyək. Bunu qoyuram bişməyə isin. Bunlar hansırdır? 4 isə bölüdü, 4 ədəd alınacaq. Qızları yaydım, 15 dəqiqə gözlətdim. İndi sousu çəkirəm. konsu çəkdim. Üzərinə məsəl va pendiri qoyuram. Qoyuladım. Siz istəsiz bir xəmirini qalın edə bilərsiniz. Mən naziyi sevdiyim üçün naziyi hazırlamıram. Bir də istəsiz qıraqlarına pendir qoyub pikə bilərsiniz qıraqlarını. Mən belə elədim. Üzərinə zövqünüzə görənə istə sələvə edə bilərsiniz. dəni yenə pendirə qəvelirəm. Görəndə lazımdım, stolunda pendir sətdim. İşte İndi qoyuram hardas 190-200 dərəcədə pendirəri ağ altının çörəyi bişənə qədər.